Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 29 yaşlı gənc futbol oynayarkən vəfat etdi. Futbol meydançasında infarkt keçirən gəncin son anları kameralara düşüb. AFCD Plus az xəbər verir ki, Türkiyənin Sakarya şəhərində futbol meydançasında futbol oynarkən ürək tutmasından dünyasını dəyişən 29 yaşlı yeniyetmənin görüntüləri kameraya əks olunub.